Adam var, belə düşünür, gəlir. Niyə namaz qılmırsan məsələn? Xırda-xırda, qorxa-qorxa cəmaata bu söz deyir. Sən niyə namaz qılmırsan? Niyə demirik? Dəndə biz kəndçi dili ilə, niyə namaz qılmırsan? Deyir ki, qoy təmizlənim qılacağım məsələn. Sən o qoy təmizlənim qılmaq sözü var, o birisi nədir? Yəni, özüm təmizlənim, sonra gələrəm Allahla işimi quraram. Allah deyir, get təmizlən, görün təmizlənə biləcəksən. Allah nə deyir bəs Quranda? Həmin adamların cavabı babıdır. O ki, kim ki deyir, qoy təmizlənim, gəlib qılacağım. Allah Axundumuzun canını sağ eləsin. Gözəl bir misal çəkir. Deyir ki, kim hamama gedəndə, deyir ki, Axund Azərin, hamama gedəndə deyir ki, qoy çimim təmizlənim, gedim hamama. Çişli adam gedir də hamama ki, orada təmizlənim. Namaza gələndə deyirlər, qoy təmizlənim gələr. Qardaş, elə çikli gəl. Allah özü buyurur, əqimis salətə, innəs salətə tənhə anil fəhşəyi vəl münkər. Namaz qılın. Həqiqətən namaz çirkin və pis işlərdən insanı çəkindirər. Yəni, namazın elə işi budur ki, sən Allahla dostlaşasan, meydanda tək qalmayasan, Allahla birgə hərəkət eləyib təmizlənəsən, namazsız olmayacaq təmizlənmək. Niyə? Çünki Allahsız qalırsan. Allahla rabitə yoxdursa, sən təmizlənməyəcəksən, alınmayacaq, yerində sayacaqsan. Sənə elə gələcək, nəsə düzəlib, düzəlməyəcək, bir də görəcəksən, yenə həmin gündəsən. Amma namaz qılında, yəni namaz. Cəmaata görə yox, özünü kiməsə göstərmək üçün yox, nə bilim, nəyəsə görə yox, ancaq Allaha görə qılınan namaz. Vaxtında lazım olan kimi, şəriət deyən kimi, düzgün, ədəb ərkanı ilə qılınan namaz, o namaz adamı təmizləyəcək.